Hörmətli xanımlar və cənablar, mən ilk öncə bütün qızlarımızı, qadınlarımızı, təbii ki, hər evdə bir qadın var, bir ana var, bir xanım var. Ona görə də sizin simanızda, buradakı qızlarımızın, qadınlarımızın simasında bütün Azərbaycan qadınlarını, qızlarımızı qarşıdan gələn 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirəm. İlk öncə can sağlığı, uğur, xoşbəxtliklər arzulayıram və arzulayıram ki, qadınlarımızın hər zaman üzü gülsün, gözlərində yaş, üzlərində kədər olmasın. Mən bütün təşkilatçılara, xüsusilə Qafqaz Universitetinə təşəkkür edirəm ki, çox gözəl bir mövzu ətrafında bu günləri bir konferans keçirilir. Əslində, mənim düşüncəmə görə təkcə 8 mart Qadınlar Bayramı, Qadınlar Günü olmamalıdır. Qadınlar dünyadakı haqlarını alana qədər hər gün Qadınlar Günü və Qadınlar Bayramı olmalıdır. Çünki mənim yadımdadır, ilk dəfə mən Misirə gedəndə, Misirdə Luxora getmişdim. Orada bilirsiniz ki, dünya tarixinin ilk hökmdar qadınının qədim Misirdə olub, Hatshepsut adlı. Qədim Misir tarixinin, ümumiyyətlə qədim Misirin ən ağıllı hökmdarı olub bu qadın. Onun qalan əməlləri ilə və s. və s. Amma bu qadın hər zaman kişi kimi görünmək məcburiyyətində qalıb. Çünki bu, onun qadın olduğuna görə heç cür qəbul edə bilmirlərmiş. Və mən ondan bir yazı yazanda başlığını belə yazdım. Hətta min illər əvvəl də qadın olmaq zor idi, çətin idi. Min illər sonra da qadın olmaq zordur, çətindir, asan deyil. Əslində, çox şeyimi dəyişib, bəzi şeylər dəyişib. Amma hər şey dəyişmir, çox şey dəyişmir. Qadının haqları mövzusunda, qadınların dünyanın hər yerində, toplumda, cəmiyyətdə, dövlətin bütün səviyyələrində öz yerini tutması sahəsində bütün dünyada problemlər var. Hətta dünyanın ən inkişaf etmiş bu sahələrində ölkələri belə tam istənilən səviyyəni əldə etməyiblər. Bəzən buna bir feminizm məsələsi kimi baxılar. Mən belə baxmıram. Çünki hesab edirəm ki, hər bir kişinin anası var, hər bir kişinin xanımı var və kişilərimizin çoxunun qız evlatları da varsa, demək ki, bu bir cəmiyyət, bir toplum məsələsi olur və bu dünyanın məsələsidir, bir cinsi məsələsi problemi deyil. Ona görə də təbii ki, bizim qadınlarımızın Azərbaycanda da dünyanın hər yerində olduğu kimi, əgər biz bu mövzuya dövlət səviyyəsində diqqət göstəririksə, deməli ki, bu vəziyyətdən istənilən qədər razı deyilik. Qadınların cəmiyyətdə, bütün sahələrdə öz yerini, layiq olduğu yeri tutması bizim dövlətimizin də əsas vəzifələrindən biridir. Çünki bizim böyük şairimiz, dahi şairimiz Hüseyin Cavid hələ 20-ci əsrin əvvəllərində bütün bəşəriyyətə ünvanlanaraq deyirdi ki, qadın gülərsə, şu işsiz mühitimiz güləcək, sürüklənən bəşəriyyət qadınla yüksələcək. Bunu deyən bir qadın deyirdi. Bunu deyən dünya səviyyəsində qəbul olunan bir aydın idi ki, bir kişidir ki, o hesab edirdi ki, nə qədər qadın yüksəlməyib, bəşəriyyət yüksələ bilməyəcək. Ona görə də bu o qədər önəmli bir mövzudur ki, bu mövzuda saatlarla danışmaq olar və bu günləri də mənə elə gəlir ki, Azərbaycan qadını və media rolunun girişində də əslində bundan danışmaq daha yaxşı olardı. Amma bir çox şeylər də dəyişib. Məsələn, mən hərdən yadımdadır tarixə adını yazan qadınlar kitabını yazanda fikirləşirdim, yox, mən daha şanslıyam. Ən azı Maria Curie-ni qadın olduğu üçün hətta Sorbon Universitetində professor olmağa qoymurdular. Amma indi qadınlar bu qədər də ağır vəziyyətdə deyirlər. Bir çox şeylər dəyişib, amma bir çox şeylərin də ciddiyən dəyişməsinə ehtiyac var. Və burada bir çox şeylər kişilərdən asılıdır dediyiniz zaman mən hesab edirəm ki, kişilərdən də daha çox qadınlarımızın, qızlarımızın özündən asılı olacaq. Mənim çox böyük dəyər verdiyim, yəni düşüncə səviyyəsində bu məsələlərdə inqilabi proseslərə təkan verən qadınlardan biri var, Simone de Beauvoir. Onun çox gözəl sözü var, mənim həyat fəlsəfəmdə önəmli yerlərdən biri tutub. Deyir ki, yıxılmağın ən kəsə yolu xilasını başqa birində görmək, daha cümləli belə deyək, xilasını başqa birində görmək yıxılmağın ən kəsə yoludur. Yəni, xilasını ilk öncə özündə görəcəksən, başqalarında deyil. Və mən bunu jurnalist qızlarımıza, qadınlarımıza da üst tutaraq deyirəm ki, hər zaman xilası özünüzdə görəcəksiniz, özünüzdə görəcəksiniz, özünüzü başqalarından daha çox nə isə gözləməkdənsə özünüzü güclü hiss etmək, sizin qarşınızda duracaq çətinlikləri
ciddi şəkildə qəbul etmək, hər sizə dəyən zərbədən geri çəkilməmək, düşünməlisiniz ki, bu həyatdır, həyatda rastlaşacağımız problemlər də olacaq, çətinliklər də olacaq və bundan heç zaman geri çəkilməməliyik. Bu qızlarımıza, ümumiyyətlə bütün qızlarımıza, xüsusilə də jurnalist qızlarımıza mənim deyəcəyim sözlər. Niyə jurnalist qızlara xüsusi deyirəm, bunu biraz sonra daha açıqlayacağım. Amma Azərbaycan qadını müasir media dedikdə mən burada bir neçə məsələyə xüsusi toxunmaq istəyirəm. Birincisi, nələri həll eləməliyik bu istiqamətdə? Mənim məsələni çox sevindirən Elmira xanım bizim dəyərli jurnalistimiz. Burada çox dəyərli Azərbaycan jurnalistikasının qadınları var. Buradan bir-bir saysam, İlhamiyyə xanım buradadır. Azərbaycan jurnalistikasında çox gözəl işlər görmüş bir xanımdır. Günel xanım bu günləri də o işlərini davam elətdirir. Gözəl işlər görən, görmədiyim bəlkə kimisə görə bilmirəm, amma burada bax Sevinç xanım var. Çox gözəl şəkildə bu günləri də o estafeti davam elətdirir. Yəni jurnalistikamızın indi biz biraz vəkil Hamiyyə xanım da biz də artıq yaşlı nəsilə gedirik. Daha gənc nəsillərə də üst tutaraq deyirəm. Amma nə var? Mediamızda burada problem. Məsələn, jurnalistlərimizin mətbuatda da, mediada da böyük bir hissəsi qızlardır. Amma məni həmişə narahat edən, indi son dövrlər biraz dəyişməyə başlayır. Rəhbərlik hamısı kişilərdir. Departament rəhbərləri, şöbə müdürləri, demək olar ki, əksərən kişilər olur. Mən bunu biraz açıq deyirəm, haqsızlıq kimi qəbul eləmişəm hər zaman. İndi çox şükür ki, artır bizim görürük media rəhbərləri, mətbuat, yəni kim rəhbərləri içərisində qızlarımızın sayıda artır. Yəni, bu niyə lazımdır? Bu ona görə yox ki, Gənirə xanım da qadındır, bir kapriz kimi ki, xoş gəlsin ki, baxın, burada da qadınlar var. Yox, onlar bir örməkdirlər cəmiyyətə. Baxın, nə qədər insan üçün Elmira xanım jurnalist kimi örnək olub. Nə qədər qızlarımız var, onlara İlhamiyyə xanım jurnalist kimi örnək olub. Yəni, biz hər sahədə də, medianın idarə edilməsi sahəsində də, kimin idarə edilməsi sahəsində də örnək qadınları göstərməliyik ki, qızlarımız onlardan örnəyi götürsün, daha da yaxşı inkişaf eləsin. Örnəklər çox önəmli bir şeylərdir. Çünki siz nədənsə sanki o içinizdə bir inam, bir güc doğur ki, mən də belə ola bilərəm. Yəni, sizə biri var başqa bir ölkələrin, başqa bir millətlərin örnəyi o qədər qəbul olunmur. Nəinki öz millətinin, öz toplumunun, öz dövlətinin içində olan örnəklər. Ona görə mən çox arzuluyuram ki, hər zaman da bunu deyirəm ki, inşallah indi artır, bu dəyişim gedir ki, mediamızda, mətbuatımızda qadın idarəçilərin də sayı artır ki, bu da çox önəmli bir məsələlərdən biridir ki, gələcəyə doğru da artmalıdır. Qızlarımız sadəcə reportyor, araşdırmaçı deyil. Mən hesab edirəm ki, bizim jurnalist qadınlarımızın potensialı var ki, onlar çox gözəl kif sahəsində idarəçilər olacaq qədər potensiallı. Mən şəxsən burada sayəsəniz 30-40-ını mən sayaram. Demək ki, bunların içərisində çox ciddi insanlarımız da var. İkincisi, qadın problemlərinin kifdə işıqlandırılması mövzusu. Mən burada bir neçə başlığa xüsusi vurğulamaq istəyirəm. Bax, burada da bizim ciddi problemlərimiz var. Nə qədər biz Gürcüstanda, Tiflisdə Avropa Şurası və Avropa Birliyinin birgə konferansı var idi. Qadın mövzularının, yəni qadın dediyimiz zaman bu cəmiyyətin mövzuları deməkdir, toplumun mövzuları deməkdir. Bir cinsi ayrı seçkili ətrafında getmir, toplumu narahat edən məsələlərdən gedir. Onların kivdə işıqlandırılması və necə işıqlandırılması ətrafında böyük bir beynəlxalq konferans keçirilirdi və o qədər maraqlı dünyada statistikalar gətirirdilər ki, dünyanın demək olar ki, 80%-ində bu ciddi problemdir ki, bu mövzular lazım səviyyədə kivdə öz əksini tapmır. Yəni ki, bu məsələdə marifləndirmədə, mediada, mətbuatda marifləndirmə məsələlərində ciddi o qədər rol oynamır. Baxmayaraq ki, mətbuat və media cəmiyyətdə bu missiyanın əsas daşıyıcılarıdır ki, toplumu marifləndirilsin, toplum daha çox bu istiqamətdə belə deyək, doğruya istiqamətlənsin. Bizdə də bu məsələdə problemimiz var. Məsələn, biz bunu zaman-zaman müzakirə edirik, son illər artır. Biz görürük ki, son illər bu mövzularda düzdür, müəyyən müzakirələr var. Amma istənilən səviyyədədir mi? Yox. Birincisi, vaxt itibarilə istənilən səviyyədədir. Əgər biz kimisə evləndirmə məsələlərinə 2 saatlə, 3 saatlə vaxt ayırırıqsa, bir gündə bu mövzuya demək olar ki, yarım saat 40 dəqiqə vaxt ayırmırıq. Və ayırdığımız vaxtı da bəzən kifayət qədər keyfiyyətli, çox təəssüf ki, istifadə edə bilmirik. Və istifadə etdiyimiz də cəmiyyəti daha da tərbiyəsizləşdirə biləcək qədər
qızla oğlanları televiziyada yaşlı kişiləri, qadınları evləndirin, boşadın və s. kimi bu əcaib mənzəriyə daha çox sərf eləməyə üstünlük veririk ki, bu da bizim, mən buna gəlm, çox vaxt ayırmadan üstündən keçirəm ki, bu da bizim ayrı bir bəlamızdır. Amma bu istiqamətdə də nə lazımdır? İndi ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi Sədaqət xanım hörmətli deyəcək. Çox gözəl bir layihə idi. Mən istəyirəm ki, bu uğurlu olsun. Tək qızlarımız yox, oğlanlarımız da bu layihənin içərisində olsun ki, bu mövzuda treyninglərin keçirilməsi. Yəni, bu mövzunun nə qədər önəmli olması, qadın məsələlərinin, cəmiyyətdə qadının yeri, qadın problemləri ilə ətrafında ciddi müzakirələrin açılması bu çox ciddi mövzularımızdan biridir. Qızlarımızın jurnalistika ilə bağlı məsələlərinə gəlincə, təbii ki, jurnalistikada qızlarımızın sayı artmalıdır. Amma mən həmişə jurnalistika ilə bağlı mənim başqa bir düşüncəm var. Bu təkcə təhsil məsələsi deyil. Jurnalistika təkcə təhsillə ortaya çıxan bir məsələ deyil. İstədiyiniz qədər yaxşı təhsil ala bilərsiniz, amma uğurlu jurnalist olmaya bilərsiniz. Mən bunu həyatda, praktikamda gördüm. Hətta yadımdadır, 6 il bundan əvvəl Xəzər Universitetində hörmətli Hamlet müəllim, mən orada jurnalistikanın praktik əsasları deyə bir balaca, bizdə bilirsiniz, ən böyük çatışmazlıqdan biri də ümumiyyətlə, media mərkəzlərinin, televiziya məktəblərinin olmamasıdır ki, mən istəyərəm bizim yaşadığımız, bəlkə də o bizim zamanımızda olmayan bir çox şeylərin indi jurnalistlərin əldə etməsini mən çox istəyərdim. Olmamasıdır. Hamlet müəllim balaca bir media mərkəzi də qurmuşdu və mənim dərs dediyim uşaqların içində elə uşaqlar vardı, əlaçı idilər, bütün fənlərdən əla qiymətlərlə oxuyurdular. Baxırdım adamlara, deyirdim ki, siz jurnalistikanı dəyişin, sizdən jurnalist olmayacaq, mümkün deyil. Amma elə uşaqlar var idi, deyirdilər, Gəmirə xan, bundan heç nə olan deyil, indi onlar Azərbaycan jurnalistikasında bir çoxu bəzi televiziyalarda ən uğurlu jurnalistlərdir. Niyə? Jurnalistikada bir başqa bir arzu, istək də var. Yəni, jurnalistlər biraz fanatiklər olmalıdır, bu işi dəlicə sevməlisən. Buna hansısa bir iş yeri kimi baxmaq ki, bu mənim işimdir, sabah gedəcəm saat 10-un yarısı, axşam 7-də gələcəm. Biraz rahat həyat arzusunda olanlar bu peşədə çətin olur. Yəni, bu peşə çox ciddi fanatiklik istəyən bir sahədir. Siz bəlkə gecə saat 2-də də, 3-də də çox sizin üçün önəmli olacaq. Eynişteynə bir gün hamı deyir, dahisən, Eynişteynə yaxşı bir söz var, deyir, mən dahi deyiləm. Mən sadəcə həddindən artıq hər şeylə çox maraqlanan insanam. Jurnalist də belə olmalıdır. Onun hər gün, hər eşitdiyi bir məsələ onun üçün maraqlı olmalıdır. O, bütün gününü həyatını informasiya içərisində yaşamağa bacarmalıdır. Və hər şeyi qurban verməyi də bacarmalıdır jurnalistikada bəzən. Bir gün mənə dedilər, ekstremal jurnalistika sizcə nədir? Dedim, ekstremal jurnalistika. O adamlar məşğul olmalıdırlar ki, onlar üçün maraq hissi ölüm hissindən daha üstündür. Əgər kiminin üçünsə ölüm hissi maraqdan daha güclüdürsə, onlar ekstremal jurnalistikada uğurlu ola bilməzlər. Bunlar o kateqoriyaya girirlər ki, maraq o qədər güclü olur ki, ölüm qorxusunu belə ləvq edəcək, dəf edəcək qədər güclü olur ki, onlar gedir, Elmira xanımın sözü olmamış, ölümün içində də rahat çalışa bilirlər. Çox maraqlıdır. Və bizim qızlarımızın içərisində də jurnalistikaya gələnlər rahat həyat arzusunda olmasınlar. Mən jurnalistikaya gələn qadınlardan açıqcasına deyim, rahat həyat sürənlərini də görmədim. Elə hamısı üçün çox belə deyək də, bu çox rahat sənət deyil, amma çox gözəl bir sənətdir. Və mən qızlarımızın buraya gəlməsini istəyərdim. Birincisi, görün bu sənətə xalqın qiyməti nə qədər böyükdür ki, jurnalistlər var bir çoxu millət vəkili kimi bizdən daha tanınırlar, daha populyar olurlar. Sözləri bəlkə millət vəkillərindən də daha dəyərli və sayğın olur toplumda. Bu toplumun bu sənətə baxışıdır. Əgər siz orada öz yerinizdə ola bilirsinizsə, peşəkar ola bilirsinizsə, obyektiv ola bilirsinizsə, toplum hər zaman sizi ən yüksək yerə qoya bilir. O etimadı sizə göstərir. Ona görə də, əziz qızlarımız, mən istəyərəm siz bütün çətinliklərə, bütün problemlərə ki, qarşılaşacağınız, hər yerdə var, amma jurnalistikada da az deyil qızlarınız üçün rastlaşacaqsınız. Siz qorxmayın, çəkinməyin, problemlər onları dəf eləmək üçün var, problemlər insanı daha da güclü etmək üçün var. Və mən inanıram ki, bizim qızlarımızda, bizim qadınlarımızda
o güclü potensial var və ən önəmlisi odur ki, mən bir çox bununla bitirirəm, bir çox ölkələrə gedirəm şərqdə. Ən önəmlisi odur ki, bizim ölkəmiz işıqlı yol seçən ölkələrdəndir. Bizim toplumumuz işıqlı yol seçən toplumlardandır. Yəni, qadının cəmiyyətdə yerini tutmasına isti baxan, qadının bütün sahələrdə haqlarını əldə eləməsi, yerini tutması, təhsil alması, inkişaf etməsinə çox pozitiv yanaşan və getdikcə də biz görürük ki, bu sahədə dövlət siyasəti ilə bərabər düşüncə dəyişikliyində də çox ciddi irəliləyişlər biz görürük ki, daha çox irəliləyişlər əldə edirik. Və mən inanıram ki, mən hər zaman Maria Curie-dən mən daha xoşbəxtəm. Ən azı məni qadın olduğuma görə universitetdə alim olmaqdan imtina eləməyiblər təsəllisi varsa, mən elə gəlir ki, siz zaman gələcək deyəcəksiniz, mən Elmir Axundovadan da, İhamiyyə Rızayevadan da, Qənirə Paşayevadan da daha xoşbəxt nəsiləm ki, onların da bəlkə üzləşdiyi filan məsələlərlə mən üzləşmirəm. Bax, inkişaf da elə bunun üzərində olur. Mən sizin hamınıza uğurlar arzulayıram. Ən vacibi də siz bilməlisiniz ki, mənim düşüncəm jurnalistlər cəmiyyətin aydın təbəqəsidir. Aydın, aydınlatan deməkdir. Çox təəssüf ki, bugün jurnalistikamızda aydınlatanların sayı çox azdır. Qaranlıq gətirənlərin, cəmiyyətimizə mənfi zərər vuranların sayında ciddi şəkildə kifayət qədər var ki, bəzi proqramların da cəmiyyətə nə qədər zərər vurduğunu mən də siz də görürük və inanıram ki, onlar da aradan qalxacaq. Ona görə mən hesab edirəm ki, jurnalistikamızda sözün həqiqi mənasında təkcə jurnalistlərin deyil, aydınların da, həqiqi mənada aydınlatanların da sayı çoxalacaq və o da sizin əlinizdə uğurlar.